Azərbaycanda yük maşınının magistral yol hərəkəti qaydalarını kobud şəkildə pozması ilə bağlı görüntülər sosial şəbəkədə yayımlanıb. Oxu az xəbər verir ki, görüntülərdə yük maşınının sürücüsünün dövlət nömrə nişanının üzərini bağlayan, üzərində "unut məni" sözləri yazılan lövhə asıldığı əks olunub. Bundan başqa, yük maşınının üzərinə normadan artıq yük yığıldığı da diqqətdən yayınmayıb. Bu, digər hərəkət istifadəçiləri üçün təhlükə deməkdir. Saatda 110 km sürət həddi qoyulan yolda hərəkət edən yük maşını yol polisi əməkdaşlarının yanından keçsə də ona fikir verən olmayıb. Baş dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polis polkovnik leytenant Rüfət Quliyev məsələ ilə bağlı saytımıza açıqlama verib. O bildirib ki, məsələ araşdırılacaq. Video görüntülərə baxış keçirilib. Bu faktla bağlı araşdırma aparılır. Araşdırmanın yekununda məsələyə hüquqi qiymət veriləcək. Nömrə yerinə "unut məni" yazan sürücü saxlanılıb. Bu barədə Oxuaza Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polkovnik leytenant Rüfət Quliyev məlumat verib. O bildirib ki, Baş Dövlət Yol Polisi əməkdaşları tərəfindən operativ şəkildə tədbirlər görülüb və qayda pozan KAMAZ markalı nəqliyyat vasitəsi saxlanılıb. İnzibati Xətalar Məcəlləsinin 342.9-cu maddəsinə əsasən nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanının görünüşünü çətinləşdirən örtüklərdən istifadə etdiyi üçün sürücü barəsində inzibati məsuliyyət yaranıb. İş müvafiq qaydalara baxılması üçün aidiyyatı üzrə məhkəmə orqanına göndərilib. Nümayiş etdirəm, siz də görün. Qardaş yazıb, "unut məni, daşı dolu və bir dənə diqqətlə baxın nömrə yerinə." Ay nə gözəl, ay nə gözəl. Görəsən bunu bizim hörmətli yol polisinin əməkdaşları istəyə bilir, yoxsa yox. Yəni bu posta necə keçibdi? Posta keçəndən sonra vurubdu. Yükünü vurmağını demirəm də, indi o da öz yerində də. Qardaş, maksimum təhlükəsizliyə dırnaq arası da riayət edin. Deyir qaqı, gəl, ayına gözlər, baxaq bizim yol polislərimizə də. Bunların yanından keçir. Gözəl, çox gözəl.